Salam uşaqlar, gecəniz xeyir olsun. E, Bu gün bizim dərsimiz yenə də abituriyentlərə və 9-cu sinif şagirdlərinə dəstək üçün buraxılış imtahanı düşəcək sualların həlli olacaq. Bu artıq 3-cü videodur bununla bağlı. 1-ci videomda e, hansı tənliklər düşə bilər? Tənliklər mövzusu ilə bağlı. Yəni 1-ci videomda tənliklər mövzusu ilə bağlı çəkiliş etmişdim. O tənliklər mövzusundan hansı tip tənliklər düşə bilər, onların izahını vermişdim. 2-ci videom isə bundan bir, bir neçə dəqiqə əvvəl çəkdim artıq. E, tənliklər sisteminə aid hansı tip suallar düşə bilər, onun izahını vermişəm. Baxın. Bu gün e, indi isə indi isə keçəcəyik İndi isə keçəcəyik tam cəbri ifadələrdən hansı tip suallar düşə bilər qəbula. Yəni buraxılışa hansı tip suallara düşə bilər ona baxacağıq. Başlaya uşaqlar. Deməli birinci sualımız, yəni bu mövzu tam cəbri ifadələr, bir hədlilər, çox hədlilər, müxtasar həmat düsturları vəsait, yəni Bu mövzulara aid olan suallar içərisində buraxılışa hansı tip suallar düşür? İndi onu sistemləşdirmişəm, burada yığmışam və onları sizə öyrədəcəm bir-bir inşallah. Başlayaq birinci sualdan. Baxın, belə bir sual düşə bilər. x kvadrat - 7x + 1 = 0. Kök kök çöç altı x + kök altı x2 = sual. İndi bu Vieta teoremi ilə biz bunu tapa bilərik ki, köklərin cəmi 7dir, hasili də 1dir. Amma təəssüf ki, burada köklərin cəmi verilməyib, kök altında x+ kök altında x2 verilib. Ona görə də gəlin biz kök altında x1 + kök altında x2-yə bir dənə k deyək. Sonra bunun hər tərəfini kvadratata yüksəldik. Və mötərizənin müxtəsər ifadə üstünü açaq. Birinci həddin kvadratı. Bilirik ki, kvadratdan kök gedib qalacaq x1. Üstəcə ikinci həddin kvadratı, yəni də kvadratdan kök gedib qalacaq x2. Üstəcə bunların hasilinin 2 misli. Köklərin dərəcəsi e nə olduğuna görə hasilə kök eyni kök altında yaza bilərik. 2 mislini yazaq və bunların hasilini yazaq x1 x2 = k kvadratı. İndi x1 ilə x2-nin cəminə əliyəcək 7. Vieta teoreminə görə Köklərin cəmi 7 eləyir. 7 üstəcə 2 vurulsun kök altında x1 vur x2. Köklər hasili nə olacaq? 1 olacaq. Bərabərdir k kvadratı. 7 üstəcə 2-ni 1-ə vuranda 2, 2 eləyir. 7 ilə 2-ni 9 eləyir. K kvadratı 9dsa k özü nə olacaq? 3 olacaq. Gəldik digər sualımıza. 7a kvadratı vurulsun 3b üstündə m üstəgəl 3 dərəcə 11 olduqda m-i tapın. Deməli 7a kvadratı vurulsun 3b üstündə m üstəgəl 3-ün dərəcəsi 11-dir. Dərəcə nədir? Bax, bu yuxarıda yazılan ifadələr dərəcədir. Yaxşı. Bəs hasilin dərəcəsi necə tapılır? Yəni bir ədədlidə hasilin dərəcəsi necə tapılır? Üslər toplanır da, düzdür? Üslər toplanır. Gəlin biz də bunların üstünü toplayaq, 11-ə bərabər eləyək. Deməli 2 üstə gəl m üstə gəl 3 bərabərdir 11. 2 ilə 3-ü 5 eləyir. 5 üstə gəl m bərabərdir 11. m də bərabərdir 11-dən 5 çıxanda 6 eləyir. Bir ədədin dərəcəsini tapmaq üçün e, deməli hərflərin üslərini toplamaq lazımdır. Biz də buların üstünü topladıq, 11-ə bərabərdir və m-i tapdıq. 3-cü sualımız nə ola bilər? Qüvvəti əmsaldan neçə dəfə böyükdür? Deməli bu ifadənin qüvvəti əmsalından neçə dəfə böyükdür? Yəni bir addlı çoxaddlı mövzusuna aid bu tip suallar düşə bilər. Sual eyni olacaq, amma misalı dəyişək yaza bilərlər. Yəni suallar eyni suallardır. Sualları əzbərləyin ki, qabağınızsa bu suallar çıxsa, o dəqiqə həll üsulda yadınıza düşsün. Suallara hazırlıqın uşaqlar. Deməli 2a³b³ mötərizədə mötərizənin üstündə 3 vurulsun -2 də 1a²b mötərizənin üstündə 2. Bunu bu hasilin qüvvətə həmsalını neçə dəfə bölüşdür. Biz bilirik ki, mötərizəni açdıqda dərəcələr bir-birinə vurulur. Ona görə də mötərizəni açdıqda 2-nin kubu 8, a-kubunun kubu dedikdə 3lər vurulacaq. 2 3-ə vuranda 9 eləyəcək. a^9 b kubunun kubu yəni b üstü 9 vurulsun -1/2-nin kvadratı mənfini kvadratı müsbət elə 1/2-nin kvadratı 1/4 elə a kvadratının kvadratı a üstü 4 elə bir də b kvadratı bərabərdir 8-i 1/4-ə vuranda 2 eləyir indi a üstü 9-u a üstü 4-ə vuranda a üstündə a niş eləyir b üstü 9-u b kvadratla vuranda da b üstündə 11 eləyir. Vuranda üstlər toplanır. 9 ilə 4-ü 13, 9 ilə 2-ni 11. Yəni b-lərin üstlərini öz aralarında topluyuruq, a-ların üstlərini də öz aralarında. İndi bunun qüvvəti nə olacaq? Baqdıq idi məxəç, bir ədlinin qüvvətini tapanda üstlərə topluyuruq. 12-nin 11-i 24. Deməli dərəcə bərabərdir ya da qüvvət bərabərdir 24. Əmsal nədir? Əmsalda 2-dir əmsal bərabərdir 2. Qüvvət həmsaldan nə qədəfə böyük olacaq? 12 dəfə. 24/2 = 12. 12 dəfə. Deməli 12 dəfə böyük olacaq. 3-cü tip sual, bax belə sual ola bilər. Biz bunu ixtisar edib cavab almalıyıq. Bərabərdir. İxtisar eləyərkən nəyə fikir verəcəyik? Bunları ən sadə vuruqlarına qədər parçalay parçalayasıyıq, ən sadə vuruqlarına qədər. Məsələn 12-nin sadə vuruqları nədir? 2 ilə 3-dür. 12 2-nin kvadratı vurulsun 3 deməkdir. Üstündəki 6 da olduğu kimi qalır, 2-nin üstü 6 və 3-ün üstü 6. Vurulsun. 25 5-in kvadratı deməkdir. Üstündəki 2 də olduğu kimi qalacaq vurulsun 15 3 vur 4 deməkdir. 4 də 2-nin kvadratıdır. Üstündəki 4 olduğu kimi qalacaq. Bu 3-ün də üstündə 4. 2-nin kvadratının da üstündə 4. Vurulsun 2 üstü 17-nin olduğu kimi yazaq. Aşağıda 27 3-ün kubudur. 10 2 vur 5 deməkdir. 2 vurulsun 5. Üstündəki 7 olduğu kimi qalacaq. Vurulsun 8 2-nin kubudur üstündəki 7 olduğu kimi qalacaq. 9 3-ün kvadratıdır. Üstündəki 3 olduğu kimi qalacaq. bərabərdir. <coughs> İndi mötərizəni açanda üstlər vurulur. 2-ni 6-ya vuranda 12 eləyir. 2 üstündə 12 vurulsun 3 üstə 6 vurulsun. Yəni də mötərizəni açanda üstlər vurulur. 2-ni 2-yə vuranda 4 eləyir. 5 üstü 4 vurulsun 2^4 vurulsun 2 üstündə 2 dəfə 4-ün 8 2^8 vurulsun 2^17 3^3 2^7 5^7 2^3 də və 7-nin 21 3 üstündə 3 də və 2-nin 6 bərabərdir indi uşaqlar eyni Eyni rəqəmləri öz aralarında bir-birinə vuracağıq. Bax 2-lər, bax 2, 2, 2. Gəlin bunları vuraq. Vuranda nə qarasıyırıq? Üsləri toplayasıyırıq. 2^12, 2^8, 2^17. 12 + 8 + 17 = 20. 20 + 17 = 37. 2 üstündə 37. Vurulsun. 3-lər də öz aralarında vuraq. 3^6, 3^4. 6 + 4 = 10 eləyir. 3^10 vurulsun 5 üstü 4 də olduğu kimi yazaq. Aşağıda da elə 2 üstü 7 vur 2 üstü 21 7 ilə 21 28 eləyir 2 üstü 28. Vurulsun 3 üstü 3 vurulsun 3 üstü 6 3 ilə 6 9 eləyir 3 üstü 9. Vurulsun bir də 5 üstü 7 var. Bərabərdir. İndi bölmə vaxtıdır artıq. Böləndə üslər çıxılır. 237-ni 228-ə böləndə bir iş kəsir xətli bölmədir də. Ona görə bölürük deyirəm. İndi böləndə 37-dən 28 çıxanda 9 eləyir. 2 üstündə 9. <coughs> Vurulsun. 10-dan 9 çıxanda 1 eləyir. 3 üstündə 1. Vurulsun. 4-dən 7 çıxanda -3 eləyir. Ha, mənfi olduğuna görə bu məxrəcdə olacaq. 5 üstü 3. O da bərabərdir. Deməli 2 üstdə 9 neçə eləyir? 2 üstdə 2 üstündə 4 vur 2 üstü 4 vur 2. 2 üstü 4 16 deməkdir. 16 16-ya vuranda 256 eləyir. 256-nı da 2-yə vuranda 512. 512-ni də 3-ə vurasıyıq. 1536. Yuxarıda 1536. Aşağıda da 5-in kubu 5 x 5 x 5, 5 125 eləyir. 125-də 1536 eliyəcək cavab. Gəldik digər sualımıza. 2x-in kvadratı üstəcav 5 mötərizə kubu vurulsun 11x kvadratı üstəcav 6x üstəcav b mötərizə üstündə 70. Sərbəst həddi tapın. Bu hasilin sərbəst həddini tapın. Belə sual düşəndə ki, sərbəst həddi tapın. Gözünüz qorxmasın uşaqlar. Sadəcə burada sərbəst hədlərə baxasıyıq. Bax bu ifadənin sərbəst həddi nədir? 5. 5 üstdə 3 hesablayacağıq. Vurulsun o biri ifadənin sərbəst həddi nədir? 1. 1 üstdə 70-i hesablayacağıq. Artı da vurma var idi, biz də vurma yazdıq. İndi 5 üstdə 3 125 eləyir, 1 üstdə 70 də 1 eləyir. 125 də 1-ə vuranda 125 eləyir. Və salam. Sərbəst həddi tapdıq. Gəldik digər sualımıza dərəcəni tapın deyir burada, dərəcəni tapın. Məsələn, belə bir böyük bir ifadə verir, deyir bunun dərəcəsini tapın. Yəni də gözünüz qorxmasın. Birinci mötərizənin içində dərəcə nədir? Biz bilirik ki, çoxhədlinin dərəcəsini tapanda ən böyük dərəcəni götürəcəyik. Və birinci mötərizədə dərəcə 27 -də olacaq. Deməli yazırıq x üstü 27, üstündə də 4 var da, düzdür? Bunu yazaq. Ortada vurma var, biz də vurmanı yazaq. İndi ikinci mötərizədə Burda artıq bir dənə dəyişən var. Deyilə dərəcə də həmin dəyişənin dərəcəsi olacaq. Yəni burda olacaq x. İndi x-in kubunu yazacağıq. x-in kubu. Vurulsun. 3-cü mötərizədə də yenə yəni də bir dənə dəyişən var. Dərəcə olaraq da onun dərəcəsini götürəcəyik. x kvadratı, x kvadratı üstündə də 2 var. x kvadratı üstündə 2. Gəlin bunu hesablayaq. Mötərizə açılanda üslər vurulur. 4 dəfə 20-ni 80, 4 dəfə 7-ni 28 x üstündə 108 vur x³ vur x⁴ bərabərdir. Vuranda üslər toplanır. 3-ün cəmi 7, 7-nin də 108-in cəmi 115. x üstündə 115. Deməli dərəcə nə oldu? 115 oldu. Cavab 115 olacaq. Deməli hər bir mötərizədən yüksəlt e, dərəcəli x-i götürdük. Yalnızca x-i götürdük. Daha 4 x-i yox. İxtətajlı x-lə götürüb hesabladıq. Gəldik 7-ci sualımıza. x kvadratı x^5 + x^a. Bu hasilin bu hasildə deyir, a-nın hansı qiymətində, a-nın hansı qiymətində x kvadratının əmsalı 0-dır. a-nın hansı qiymətində x kvadratının əmsalı 0-dır? Deməli biz x-un əmsalını 0-a bərabər eləyəcəyik və a-nı tapaq. Cəhnonda bunu vurub açanda x kvadratı alınan hədləri yazaq. Qa qan hədlər bizə lazım deyil. Yalnız x kvadratı ala nədlər bizə lazımdır ki, o həmsalın 0 eləyə. Ona görə də belə vurub uzun uzadı yazmağa ehtiyacı yoxdur. Sadəcə bunu vuranda x kvadratı ala nədləri yazasıyıq. İndi və x kvadratını x-a vuranda x kub eləyir. Bu bizə lazım deyil. X kvadratını a-ya vuranda a x kvadrat eləyir. Bəli, bunu yazaq. -2x-i x-ə vuranda -2x kvadrat eləyir. Yazaq. -2x-i a-ya vuranda -2a x eləyir. Bu lazım deyil. 5x-ə vuranda 5x bu da lazım deyil. 5-i a-ya vuranda 5a bu da lazım deyil. Aldıq ax kvadratı -2x kvadrat. Burdan x kvadratı mötəricə xaricinə qoysaq, x kvadratının əmsalı ortaya çıxacaq a-2. Çıx Demək x kvadratının əmsalı a-2 imiş. İndi 2x kvadratı əmsalı 0-dır. a-nın hansı qiymətində Gəlin biz də bunu 0-a bərabər eləyə və a-nı tapaq. Burdan da a = 2 olacaq. <laughs> Gəldik 8-ci suala uşaqlar. 2 dənə çoxhədli verilib. Bu çoxhədlin çox qüvvəti 3-dür. b-ni tapın deyir. Gəlin tapaq. 2x^4, gəlin mötərizələri əvvəlcə açıraq. 2x^4 - bx^4. Burdan x^4-ü mötərizə xaricinə qoysam 2 - b alınacaq. Sonra -3x kvadratı - 2x kvadratı. Bu da -5x kvadratı eləyir. Sonra 1 - (-1), yəni 1 + 1, yəni +2. Yenə yəni burada qaldı -4x kubu, onu da yazaq. Hə. Deməli ki, bunu hesabladıq, alındı belə bir ifadə. Burada bu çoxhədlinin qüvvəti 3 olmalı idi. Hal hazırda qüvvət nədir? 4-dür. Çoxhadlənin qüvvəti hal hazırda 4-dür. Amma bizə deyir ki, bu çoxhadlənin qüvvəti 3 olmalıdır. Gəlin ona görə də bu x^4-ü burdan yoxa çıxartmalıyıq ki, yerdə qalsın ən böyük dərəcə olaraq 3 qalsın burada. Yəni ən böyük dərəcəli hədd x^3 olsun ki, çoxhadlənin dərəcəsi də 3 olsun. Ona görə də biz bunu burdan sıradan çıxartmalıyıq. Bunun üçün də b-ni ələ alırıq ki, x^4-ün əleyhinə işləsin. B nə olmalıydı? 2 olmalıydı. 2-dən 2 çıxanda 0, 0x4-ə vuranda bu gətdi bunu məhv elədi burada. Yerdə nə qaldı? Bax, bu ifadə qaldı. İndi bunun dərəcəsi nədir? 3-dür, də düzdür? Bizə də deyəndə deyir ki, çoxhədliyin qüvvəti 3-dür, B-ni tap. Deməli B-nin 2 qiymətində B 2 olduqda 2-dən 2 çıxanda 0 eləyir və dərəcə 3 olunur gəldi digər sualımıza 23x y^5 vurulsa z üstündə n+1 bunun qüvvəti 13-dür 5a kvadrat b c üstündə n-1-in qüvvətini tap gəlin tapaq uşaqlar əgər bu hasilin qüvvəti 13-dürsə bu hasilin qüvvəti 13-dürsə onda onda deməli 20 onda deməli üslərin cəmi 13 eləməli də Çünki güvət nədir? Üslərin cəmidir. Üslərin cəmi 13 olmalıdır. Gəlin biz də üsləri cəmləyək. X-in dərəcəsi 1dir. 1 + y-in dərəcəsi 5dir. 5, 5. + z-in dərəcəsi də n + 1dir. Bərabərdir 13. 1 ilə 1 2 eləyir, 2 ilə 5-i 7 eləyir. Burdan da n = 6 alırıq. Gətir burda yerinə qoyub hesablayaraq bu ifadənin qüvvəti nədir? 5a^2b c üstündə e n-in yerinə 6 yazacam. 6-1 5 eləyəcək. indi bu ifadənin qüvvəti nə olacaq? 2. Burada b-nin üstü 1 idi da. 2+1+5. Bu da elə idi 8. Deməli cavab olacaq 8. İndi gəldi 10-cu suala. 10-cu sualda deyilir ki, əmsallar hasilini tapın. Əmsallar hasili 3x³ - 2x³ elədir bir dənə x³. 3x³ - yox, 2x³ - 2x³ elədir bir dənə x³. Bunlardan qotardıq. İndi -4x² - 6x² - 10x² eləyir. Bunlardan da qotardıq. Sonra 7x - (-2x), yəni üstəcə 2x. Elədir 9x. 7x + 2x = 9x. Və 7x * 2x elədir 9x. Və qaldı bir dəfə -12. -12 - (-12) üstəcə 12 deməkdir. İndi əmsallar hasilini tapaq. x³ əmsalı 1. x² əmsalı -10. 9x-in əmsalı 9. Və bu da sərbəst həddi, bu da əmsal olaraq götürülür. Yadınızda qalsın uşaqlar, bu da əmsal olaraq götürülür. Sərbəst özü də əmsal olaraq götürülür. Hə. İndi 9u 12-yə vuranda 108 eləyir. 108 də 10-a vuranda 1080 eləyir. Yanında bir dənə mənfi işarə. Cavab olacaq -1080. Gəldik digər sualımıza. B^6 - 13a^5 x 2a^4b^2 - mənfi b^2-nin kubu çoxhədli sı ilə -4a kvadratının kvadratının kubu birhədli sinin qüvvətləri hasilini tap. Yəni çoxhədliyinlə birədli veri, digər buların qüvvətləri hasilini tapın. Yəni mən bu çoxhədlinin də birədində qüvvətə hesablamalıyam əslində özünü yox. Baxaq bunun qüvvəti 6-dır. Bunun qüvvəti 5. Bunun qüvvəti 4-dür, 2-nin cəmi 6 eləyir. Bunun da qüvvəti 2-də və 3-ün 6 eləyir. Deməli bu çoxhədlinin qüvvəti 6-dır. Çünki çoxhədlidə ən böyük dərəcə 6-dır. Çoxhədlinin qüvvəti olaraq da ən böyük dərəcə götürülənir. Deməli çoxhədlinin qüvvəti oldu 6. Vurulsa İndi piradlinin qüvvətini hesablayaq. Burada mötərizə açılanda üstlər vurulur. Vuraq 2 dəfə 2-nin 4 dəfə və 2-nin 12. Deməli a-nın üstü 12-dir. Deməli bunun qüvvəti oldu 12. Bərabərdir 6 dəfə 12-nin nə eliyəcəyə? 72. <laughs> Gəldi indi 12-yə. Elə m çarhadisi tap ki m üstə 3x kvadrat - 5xy + 1 bərabər 2x kvadrat + 6xy - 2y kvadrat bərabərliyi doğru olsun. Elə m çox hədlisi tapış bu bərabərlik doğru olsun. Gəlin tapaq. Bunu tapaq üçün, m-i tapaq üçün sağ tərəfdən sol tərəfi çıxacağam. m bərabərdir sağ tərəf 2x kvadrat + 6xy - 2y kvadrat - olsun sol tərəf -3x kvadratı

bir də çıxılsın 1. Deməli ki -x kvadratı -2y kvadratı +11xy -1 cavabımız bu olacaq. Gəldik növbəti sualımıza. 13-cü sual. M çoxhədlisinin qüvvəti 7-dir. Çox çox n çoxhədlisinin qüvvəti 9-dur. M - n kvadratı vur m çoxhədlisinin qüvvətini tap. M çoxhədlisinin qüvvəti 7-dir. Deməli m çoxhədlisi x üstü 7-dən ibarət bir ifadədir. Yəni üstəcə nələrsə var burda, çoxhədli olduğuna görə. Amma də qüvvəti 7 isə, deməli burda ən böyük dərəcəli hədd 7 olacaq, x üstü 7 olacaq ən böyük dərəcəli hədd. Ən çalışının qüvvəti 9-dursa, n də bərabərdir x üstü 9 yazacağıq. Yəni çoxhədli burda çoxhədli disə də, biz sadəlik üçün belə yazacağıq. Yəni bu əslində birhədlidir, amma test həll eləyirik də. Bura, buraxılış imtahanı test düşüb sadəlik üçün bunu tez yazıb həll etmək lazımdır. Daha burada elmiyyəyə qaçıb uzun uzadı yazmayın uşaqlar. M qüvvəti 7dir, x üstü 7dir. N qüvvəti 9dur, x üstü 9. Varsıq M - N, yəni x üstü 7 - x üstü 9 kvadratı vurulsun M. M də x üstü 7dir. Bərabərdir. İndi gəlin bunun kvadratını hesablayaq. Əslində kvadrat hesablamağa ehtiyac yoxdur. Burda ən böyük dərəcə nədir? 9. Deməli x üstü 9 üstündə 2-ni hesablayacağıq. x üstü 9 üstü 2. Və Bə bərabərlik yazmadım, ha? alınır yazdım. Yəni bərabərlik yazsam bunu hesablamalıyam. Alınır yazıram ki, yəni sırf məqsədimə qulduq eləyirəm də. Yəni mənalı qüvvət lazımdır. Mən də qüvvəti hesablayıram. Daha Mərtəzənin üçün hesablamağa ehtiyacı yoxdur. x üstü 9-un kvadratı, yəni x üstü 9-un kvadratı vur x üstü 7 bu da bərabərdir x üstü 18 vur x üstü 7 o da bərabər x üstündə 25 buranda üstlər toplanır. Deməli dərəcə olacaq 25. Gəldi 14-cu suala. A-nın hansı qiymətinin ifadənin dərəcəsi 5-dir? Bu ifadənin dərəcəsi 5 olmalıdır uşaqlar. <coughs> Bunun dərəcəsi 5 olması üçün ya bu 5 olacaq, ya da o biri 5 olacaq. Gəlin baxaq. Tutaq ki, birinci hal √7 sətz belə a - 1 5-ə bərabərdir. Burdan 8 = 5a - 5 5 ilə səts 13 eləyir. 13 = 5a a da bərabərdir 13/5, beş, yəni 5.13. 2 tam 5-də 3 eləyir. a = 2 tam 5də 3, yəni 2.6. A oldu 2.6. 2.6-dan bax 2.6-dan 4 çıxanda kəsr ədədi alınır. Kəsr ədəd. Və biz bilirik ki, çoxhədli bir ədədlərin cəbrücəm amma burada çoxhədli demir də. İfadənin dərəcəsi deyir. Hə, onda ola bilər natural ədəd ola bilər, ya ya da kəsr ədəd də ola bilər. A-nın qiymətinin ifadənin dərəcəsi 5dir. Bu da çoxhədli demir. Çoxhədli desəydi onda deyəcəkdik ki, e, çoxhadi li ədədsə həmişə natural ədəd olmalıdı və burada onluq kəsr almışıq. Onluq kəsrdən 4 çıxanda da onluq kəsr alınacaq. Bu ola bilməz deyərdik. Amma çoxhadi sözü yazmayıb deyə ola bilər. İndi gəlin baxaq görək 2.16-dan 1 çıxanda eliyəcək 1.6. 8 də 1.6-ya böləndə 5 eliyəcək. Alınacaq 6x üstündə 5 - 7. 2.16-dan 4 çıxanda -1.4 eləyəcək 7x üstündə -1.4 üstə 18. İndi ikinci hal. Tutaq ki a - 4/5-ə bərabərdir. a - 4/5-ə bərabərdirsə onda a bərabərdir, = 9 olacaq. Onda nə alınacaq? 9-dan 1 çıxanda 8, 8 səthsə onda 1 eləyir. 6x onda. - çıxılsın 7 üstündə 94-dən 5 y = x^5 + 18x. Baxın, ikinci ifadədə dərəcə görürsünüz ki, 5-dir. Həqiqətən də dərəcə 5 oldu. Birinci ifadədə də dərəcə 5-dir, çünki ən böyük dərəcə burada da 5-dir. Birinci ifadədə və ikinci ifadədə dərəcə 5-dir. İndi burada əgər a-nın hansı qiymətində ifadənin dərəcəsi 5-dədirsə, Onda a-ya 2.6 da 1.8 e, başlanıb a-ya 2.6-da 9 da götürə bilərik. Amma burada yəqin ki ifadənin yox, çoxhədlinin demək istəyir, çoxhədlinin. Çünki bunlardan biri götürülməyəcək. Cavab variantı bir dənə variant verilir. A-nın -an həcmi qiymətində çoxhədlinin dərəcəsi 5-dir. Çoxhədlinin dərəcəsi 5-dirsə, deməli üslər tam olmalıdır. Bu zaman ikinci halda üslər tamdır deyə a bərabərdir 9 olacaq a-nın 9 qiymətində, deməli, çoxhədlinin dərəcəsi 5 olacaq. Əslində də, əslində də uşaqlar ə, dərəcə anlayışı elə çoxhədliyə aidd idi. Yəni rasional ifadənin dərəcəsi deyə bir şey hələ kitabda yazılmayıb. Yəni riyazət kitablarında qarşılaşmamışam. Dərəcə sözü elə çoxhədliyə aidd idi. Ona görə burada ifadənin də desə, çoxhədlinin də desə, siz çoxhədli kimi, çoxhədli nəzərdə tutaraq həll eləyin və ə üstlərin tam olduğu hala uyğun olan cavabı götürün uşaqlar. Yəni ifadədə də isə çoxhədli də desə, çox deməli bu burda çoxhədli nəzərdə tutur. İfadədə də desə, deməli çoxhədli nəzərdə tutur. Özüm də qarışdırdım. Artıq gecə saat 3-dür uşaqlar. Bundan əvvəl də bir dənə video çəkmişəm. Bayaq sizə dedim, tənliklər sisteminə aid olan videonu çəkdim. Gedim qoy o biri video. <laughs> dedim qoya bilə video nu da çəkim. Ə e, abituriyentlərin də vaxtına az qalıb, elə 9-10 sinif şagirdlərində vaxtına az qalıb, yəni imtahan vaxtına. Qoy vaxtında baxa bilsinlər. Ona görə də saat 3-ə kimi dayanmalı oldum. Ona görə də uşaqlar biraz ə e, öz özün məndə e, danışa bilərəm, belə qarşıtla bilərəm arada bir. Deməli, gəldi çoxhədillərin dərəcələrə bərabərdir deyir. Çoxhədillərin dərəcələri bərabərdir. Sualımız nə olar? Ha, hə, m-i tap. Deməli deyir ki, m-in hansı qiymətində bu çoxhədillərin dərəcələri bərabərdir. m-in hansı qiymətində çoxhədillərin dərəcələri bərabərdir? Baxaq va belə bir çoxhədli verir və belə bir çoxhədli verir uşaqlar. Dərəcələr bərabərdirsə, demə bax bu çoxhədlinin dərəcəsi nə olacaq? Burada üslərlə toplayanda 8 + 11 = 19 eləyir. Burada üslərlə toplayanda 12 + 3 = 15 eləyir. 15. Ən böyük dərəcə götürəcəyi çoxhədlinin dərəcəsi olar, ən böyükə götürəcəyik deyə burada 19-u götürməli uşaqlar. Deməli bu çoxhədlinin dərəcəsi 19 olacaq. Bunun dərəcəsi də o biri n dərəcəsinə bərabər olduğuna görə, deməli o biri n dərəcəsi 19 olacaq. Onda 19 bərabərdir. İndi bunun dərəcəsini hesablaq. Bax burada 2 ilə 15-i 17 eləyir. Burada 7 ilə 9-u 16 eləyir. 17 də 19-a bərabər deyil, 16 də 19-a bərabər deyil. Deməli bir dənə o variant qalıb ki, e, m + 6 19-a bərabər olsun. Ki bu birhədliyin də dərəcə, bu çoxhədliyin də dərəcəsi 19 olsun onda müstəcil 6 bərabərdir 19 yazırıq. Burdan da n bərabərdir 19-a 6 çıxanda 13 alınır. Və sala, yəni bu qədər uzun e, misalın həlli iki sətrlik oldu. Yəni uzun misallarla görəndə gözünüz qorxmasın uşaqlar. İndi gəldik 16-cı suala. K-nın hansı qiymətində çoxhədliyin dərəcəsi ən kiçikdir? K-nın hansı qiymətində çoxhədlinin dərəcəsi ən kiçikdir? E, Deməli çayımızı da içək. A funksiyanın qiymətində çoxhədlinin dərəcəsi ən çikidir. Baxaq. Deməli burada çoxhədlinin dərəcəsi deyəndə yenə deyirəm ki, nə olmalıdı? Natural ədədi olmalıdı. Natural ədəd bu 24-dür yəqin ki. Bu 24 uşaqdır. 24. Hə. Hə. Deməli bu natural ədədi olmalıdır. Kəsr şəklində verilsə də natural ədədi olmalıdır. Çünki çoxhədlinin dərəcəsi deyilsə, çoxhədlinin dərəcəsi bayaq da qeyd etdim ki, natural ədədlər olmalıdır. Yəni ya mənfi ya da kəsrədə də alına bilməz. Ona görə də burada 24 k-ya tam bölünməlidir. 24-ün k-ya bölünməsi üçün k nə ola bilər? 1 2 3 4 6 8 12 və 24 ola bilər. K-nın yerinə 1 qoysam 24-ü 1-ə böldüm, 24 oldu. Amma 1-dən 2 çıxanda mənfi eləyir. Deməli 1 ola bilməz, çünki burada mənfi alınır, mənfi alınmamaz. 2 olanda 2-dən 2 çıxdım 0, bə 0 1 eləyir bu cətdir. 7-dən 2 çıxdım 5 24-ü də 2-yə böldüm, 12. Burada dərəcə olacaq 12. Deməli 2 olanda dərəcə 12 oldu. 3 olanda 24-ü 3-ə böləndə 8. 3-dən 3 çıxanda 1. 7-dən e, də 3 çıxanda 4. Yenə də dərəcə olacaq 24/3 8 olacaq. 4 olanda 24 4-ə böləndə 6. 4-dən çıxanda 2, 7-dən 4 çıxanda 3 dərəcə olacaq. 6, yəni ən böyüyünü götürürük də dərəcə olaraq ən böyüyünü götürürük. 6 qoysaq 24-ü 6-ya böləndə 4. 6-nın içindən 4, 7-dən çıxanda 1 dərəcə olacaq 4. 8 qoyduq da 24 səçə böləndə 3. 8-in içindən 5, 7-dən 8 çıxanda mənfi alınır. 8 qoymaq olmur. 7-dən 12 çıxanda mənfi alınır, 7-dən 24 çıxanda mənfi alınır. Bunları qoymaq olmur. Deməli uşaqlar E burada b burada 2 3 4 6-nı qoymaq oldu. Bu zaman da dərəcələr 12 8 6 4 oldu. Biz də deyirik ki, çoxhəttin dərəcəsi ən kiçikdir. Burada ən kiçik dərəcə 4dür və bulan qarşısında ən kiçik dərəcə 4dür. Deməli, onda k-nə olmalıydı? 6 olmalıydı ki, çoxhəttin dərəcəsi ən kiçiyi olsun. Onda k = 6 olacaq. <coughs> Gəldi növbəti sualımıza. 4x2 - 7xy - 36y2 = x - 4y vura a çoxhədlinin əmsalları cəmini tapın. Hı. Hmm. Tapaq. A çoxhədlisinin əmsallar cəmini tapmaq üçün birinci a çoxhədlisinin özünü bilməliyik ki. Bu nə şey eləyir görəsən? Bu a çoxhədlisi nədan ibarətdir? Ona görə də a-nı tapmaq üçün sol tərəfi sağ tərəfə böləcəm. 4x kvadratı çıxılsın 7xy çıx - 36y kvadratı bölünsün x - 4y. O da bərabərdir. İndi bunu yuxarını biz vuruqlarına ayırmalıyıq. Yuxarını vuruqlarına ayırmalıyıq. Buna təhət diskriminant tapbalıq. Diskriminanti hesablasaq D bərabərdir b kvadratı 49 - 4ac - 4 * 4, 4 16 * 36. Yəni 40 də bərabərdir b kvadratı 7-nin kvadratı 49 çıxılsan 4 vur 4 vur 36 - 36 bu üstə cavab olacaq 4 vur 4 vur 36 hmm. 4 dəfə 36-nın 4 dəfə 120 4 dəfə 6-nın də, də 144 4 dəfə də 144-ün 4 dəfə 100-ün 400 4 dəfə 40-ın 160 500 60 4 dəfə 4-ün 16 576 49 üstəcə 576. 96-nı 15 eləyir. 2 yadda, 7 ilə 4 11 o da bağışlayın. 96 15 eləyir 1 yadda, 7 ilə 4 11 o da 1. 12 1 yadda, 5 o da 1 6 625. Kök altında D-dən 25 çıxacaq. 25 çıxacaq. A, deməli ki bunun kökləri -b-yə, yəni 7 üstəcə kök altında D, yəni 25 böl 2a 2 də və 4-ün 8 7-nə 25 32 32-nin 8-i də bunda 4 bir də 7 çıxılsın 25 böl 8 bu da mənfi 18 böl 8-is 2-yə böləndə 9 2-yə bölən 2-yə böləndə 4 artıq son həddi son həddəyəm 2-yə böləndə 4 bunu 2-yə böləndə mənfi 9 eləyir deməli Bu da, hə, indi bunu vuruqlarına ayıranda olacaq 4 vurulsun x - 4, 4, 4, 4, 4, 4, x - x + 4 = 9. x - 4, x + 4 = 9. Bu 4-ü də ikinci mötərizəyə vursaq 4 ilə ixtisar gedib qalacaq 9. 4x + 9 qalacaq. Deməli x - 4 bir də 4x + 9. Hə, indi bunu vuruqlarına ayırdıq. Gəlin yazaq. Deməli bu ifade beraberdir. Bak yuxarıdakı ifadeni böyle yazacağım. Deməli x çıkılsın 4 y. Bir de 4 x üstəcəl, 9 y. Aşağıda da x çık 4 y var. Bərabərdir x çık 4 y'ler ixtisar gedir. Kalır ne? 4 x üstəcəl, 9 y kalır. Ə. Deməli ki, nə qırdıq? 4x kvadratı var. Üstəcə 9xy var. - 16xy - 7xy eləyir. Bəli, 236 düz tapışıq. Deməli ki, burada cavab olacaq 4x + 9y. Bunu başqa cür vuruqlarına ayırmaq olardı mı görəsən? Bəli, başqa cür də vuruqlarına ayırmaq olardı. Əgər diskriminantla vuruqları ayırmağa başa düşmürsünüzsə, Onda Evklid alqoritmi ilə vuruqlara ayıra bilərsiz. Mən burada suallara həm 9-cu, həm 11-ci sinif üçün izah eləyirəm deyə. Artıq 11-ci sinif səviyyəsində olan hər bir sualların demək istəmirəm, amma bəzən ola bilər ki, bəzi şagirdlər bunu başa düşməs. Onda nə edəcək uşaqlar? Fleet alqoritmi yoluna gedəcəyik. Qoy misalı burada yazım. Deməli 4x2 - 7xy - 36y2 bölünsün x - 4y. Baxaq indi. Bax. Belə. İndi cavabını həll eləyə. Adi bölmə üsulu ilə böləcəyik. 4x2-ndə x neçə dəfədir? 4x dəfə. 4x-i x-ə vuranda 4x kvadratı. 4x-i -4y-ə vuranda -16xy eləyir. Çıxan da bunlar getdi 0-a. -7xy - (-16xy) - (-(-16xy) deməkdir. 16xy, yəni -7xy elə də 9xy. Bunu da düşürəy indi mənfi -36xy kvadratı. 9x-i e, bunu da Burda baş adı nədir? -36y kvadratıdır da. İndi ya da belə deyə bilər. İndi 9xy-nin içində x neçə dərəcədir? 9x dərəcə. üstə 9x. E 9y dərəcə. üstə 9y. 9y-i x-ə vuran da 9xy, 9y-i -4y-a vuran da -36y kvadratı. Çıxdıq, eyni şeylə çıxdıq, 0 alındı. Deməli bu ifadə buna tam bölündü. Onda bu ifadəni x - 4y vur 4x + 9y şəklində yaza bilərik. x - 4y vur 4x + 9y şəklində yaza bilərik. Biz də diskriminantla həll eləyib onu almışıq. Yəni burada çətin bir şey yoxdur uşaqlar. Bu videoya videonu geri çevirib bir də baxsanız yaxşı başa düşərsiz. Nə vardır burada? Diskriminant tapdır. Siz tənliklər mövzusuna aid olan videoya baxın ə e, buraxılış imtahanına bağlı olan birinci videomma baxın. Orda diskriminanti izah eləmişəm uşaqlar. Sonra buna baxarsınız. Əgər başa düşməsəzsiz. İndi 18-ə baxaq. Belə bir ifadə verilib. Deyirik ki, bunu sadələşdirəyik. Ne, Nə niyəcə? Sadəcə vurub açacağıq. 2a-nı a-ya vuranda 2a kvadratı, 2a-nı b-yə vuranda 2ab, 2a-nı c-yə vuranda -2ac, 2b-nı a-ya vuranda -2ab. -2b ni -b-yə vurduqda üstəcə 2b kvadratı, -2b ni -c-yə vurduqda üstəcə 2bc + 2c ni a-ya vurduqda 2ac, 2c ni -b-yə vurduqda -2bc, 2c ni c-yə vurduqda 2c kvadratı bərabərdir 2a kvadratı yazaq + 2b kvadratı yazaq + 2c kvadratı yazaq 2ab - 2ab bu getdi 0-a. -2ac + 2ac bu getdi 0-a. 2bc - 2bc bunlar da getdi 0-a. Qaldı təkrar kvadratlar fərqi. Burdan da 2-ni mötərizə xaricinə çıxarsaq a² + b² + c² alınır. Gəldi digər misalın həllinə. Yenə də deyir sadələşdirin. Gəlin sadələşdirək. Bu mötərizəni müxtəsəv hurma düstunu əsasən açaq. Birinci həddin kvadratı 9x kvadratı. Çıxılsan 2 vur bulan hasili 2 vur 2 4 dəv üçün 12xy. Üstəcə ikinci həddin kvadratı, yəni 2-nin kvadratı 4, y kvadratının kvadratı y üstə 4. Bu isə, bu isə 3x - 2y kvadratı 3x + 2y kvadratı, yəni a - b, a + b deməkdir. a - b vur a + b bu a kvadratı - b kvadratı deməkdir. Yəni çıxılsın a kvadratı, yəni 3x-in kvadratı çıxılsın 2y kvadratının kvadratı + 2. bərabərdir 9x kvadratı - 12xy + 4y üstə 4. İndi 3x kvadratın kvadratını hesablayırıq. 3 <coughs> kvadrat 9, x kvadrat. x = 9x kvadrati - mənfi üstəcə deməkdir. 2-nin kvadrat 4, y kvadratın kvadratı y üstə 4. 4y üstə 4, 4 üstəcə 2 bərabərdir. 4y üstə 4 eee deməli üstəcə 4y üstə 4 əliyəcək 8y üstündə 4. Bunlar getdilər. 9x2 - 9x2 bu getdi 0-a. Sonra -12xy bir də üstə gəl 2. Və salam bunu da hesabladıq. Sonra gəlir 20-ci sual. Burada deməli başqa üsullan da hesablaya bilərdikmi görəsən? Hesablaya bilərdik, görəsən? bilərdik başqa üsullan da. Ortaq vuruq çıxartma üsulunu da eləyə bilərdik uşaqla. Bax burada 3x - 2y kvadratla, burada da 3x - 2y kvadratı var. Bunları ortaq vuruq kimi çıxarsaq qırağa. Yerdə qalacaq bunun bir dənəsi, bir də bu. İndi 3x - 3x elədi 0. -2y kvadratı -2y kvadrat elədi yəni -4y kvadratı. Deməli qaldı -4y kvadratı vurulsun bayaq orta vuruğu çıxartdığımız 3x - 2y kvadratı. -4y kvadratı vurulsun 3x - 2y kvadratı üstəcə bir dənə 2. Bunu da açanda -4y kvadratı -2y kvadratı onda mənfi ilə mənfi mənfi mənfiə müsbət 4 divər 2-nin 8y üstə 4. 2x-nın 12 xy kvadratı. Hə, bax burada y kvadratını unutmuşuq görürsüz. 2x-nın 12 xy kvadratı üstəcə 2. Hı -hı. Sonra gəldi indi 20-yə. Yəni də çay içə. Bismillah. Artıq dodaqlarım da qurudu danışmaqdan. Mmm, bizim də deyəsən 10 də nə sualımız qalıb. 20-ci sual Bu ifadəyə cavabını bizdən istəyir uşaqlar. Bax, burada x kvadrat - 1-i açsaq x - 1 x + 1 kimi bu x - 1-i buna vurduqda baxın x - 1 x kvadrat + x + 1. Bir. bir də vursun bu x + 1-də biri bu birinə vurduqda aydın görünür ki Bular nəyin açılışıdır? Hansı düsturun açılışıdır? Bu kublar fərqinin, bu da kublar cəminin açılışıdır. x³ - 1³ x³ - 1³ necə açılır? Belə açılır da. Vurulsun. Bu nədir? x³ / 1³ x³ / 1³ də bu şəkildə açılır. İndi o da bərabərdir a - b vur a / b. Nə eləyəcə? a² çıxılsın b kvadratı belədir. Mərtəzə açılını üslərlə vurula x üstə 6 - 1 üstündə 6, 1 üstü 6 də elə 1 eləyir, x üstü 6 - 1 qalır. x üstü 6 çıxılsın 1. Gəldik digər sualımıza. <coughs> 21 Yenə də deyir ki, ifadəni hesablayın. Bərabər. Yenə də b kvadratı - 4-ü açsaq b - 2 vurulsun b ^ 2 kimi və bu b - qoy bunu da yazaq, buralarla yazacağıq artıq. Yəqin ki artıq özünüz -öz gördünüz ki, bu nəyin açılışıdır? Bəyəxdəndənd budur. Və b - 2-ni vuranda buna eləyəcək b ^ 3 - 2-nin kubu. b ^ 2-ni də bu birinə vuranda eləyəcək b ^ 3 + 2-nin kubu. O da bərabərdir

a üstə gəl b a kvadrat - ab üstə gəl b kvadrat gəldik növbəti sualımıza 22-yə hansı qiymətdə y-nin hansı qiymətinin iki hədlinin kvadratı alınır y-nin hansı qiymətində iki hədlinin kvadratı alınır bu nəyin kvadratıdır 5/4 x-in kvadratıdır bu 5/4 x-in kvadratıdır üstə gəl Buna kvadrat 0.2-nin kvadratıdır. 5/4x-in kvadratı, bu da 0.2 üstə 2-nin kvadratıdır. Ortada nə olmalıdır? Bunların hasilinin 2 misli olmalıdır da. Yəni 2 vurulsun 5/4x vurulsun 0.2 olmalıdır. Deməli y nə olacaq? Bax buna bərabər olacaq. Gəlin bunu hesablayaq. 2 dəvət 4-ün 8 eləyir. 5/8x vurulsun 0.2 də 0.2-dir də. A da bərabərdir. Bunları ixtisar eləsək 1/5 alınacaq 25-də 8x. Necə tapdıq? 1-ci nəyin kvadratı 5/4x-in, 2-ci nəyin kvadratı 0.2-nin. Ortada nə olmalıdı? Bunların hasilinin 2 misli olmalıdı. Bu qədər, yəni basit. Gəldi 23-ə. <coughs> 23-ə. X kvadrat y kvadratını hesablamalıyıq. X kvadrat y kvadrat nəyə bərabərdir? X - y vur X + y-ə bərabərdir. Deməli bir dəfə bunu tərəf-tərəfə çıxıb çıx, çıx, X çıx, - y-ni tapbalırıq. Bir dəfə tərəf-tərəfə toplayıb <coughs> X + y-ni tapbalırıq. Boğazım quru deyə çay içim. Ümumiyyətlə dərs eləyəndə uşaqlar həmişə Yalnızca sudan, çaydan nəsə bir şey qoyun ki su enerjini tənzimləyir. Yəni tez-tez dərs eləyəndə su için, çay için, maye qəbul edin. Onda öz özünüzü daha yaxşı hiss eləyəcəksiniz və gec yorulacaqsınız. Deməli x - y, x-dən y çıxanda alınacaq x - y bərabərdir. Bunlar tərəf-tərəfə çıxır. 5^17 çıx, - 5^17 bunlar getdi 0-a. Qalanda 5^-17 -- yəni üstə gəl 5^-17. Bu da 2 vurulsun 5^-17 eləyir. Yəni 2 dənə idilər də ona görə 2 vur yazdıq. İndi x + y olanda da toplayanda da va 5 üstdə -17 üstəcə -5 üstdə -17. Bu müsbətlə mənfi getdilər 0-a. Qaldı 5 üstdə 17 üstəcə 5 üstdə 17. O da bərabər 2 vur 5 üstdə 17. Bunların hasilini tapaq. Hasilini tapmaq üçün bunları bir-birinə vurmalıyıq. 2 vur 5 üstdə -17 vur 2 vur 5 üstdə 17. Dəfə 2 dəfə 2-nin 4-ü eləyir. Bu 5-lə də bir-birinə vuranda bunların 3-lə toplanmalıdır. Mənfə -17 üstünə 17 gəldikdə 0 eləyir. 5 üstü 0 də 1 deməkdir. Ona görə də qalır burada 4. Cavab olacaq 4. x kvadrat - y kvadrat = 4. Gəldi indi 24-cü suala. <coughs> A və B-nin fərqi 11-dir, hasili 23-dür. A sözə B kvadratını tap. Bizə fərqi verdiyinə görə bunu fərqə gətirməliyik a/b kvadratı bərabərdir a-b kvadratı üstə 4ab Bu müxtəsərləmə düsturundan çıxan nəticədir. Bunu əzbərləyin uşaqlar. O da bərabərdir. İndi fərqi nədir? 11-dir. Gətirib yerinə yazaq. Hasilı nədir? 23-dür. 121 üstəca 92. O da bərabərdir ilə üç, ilə 9, 11, 1 ilə 2-ni 3, 2 ilə 9-u 11 bir yadda, biri də 12. 121 üstəca 92 213. İndi gəldi 25-ə. A kvadrat üstəca B kvadrat 101, C üstəca B 13-sə AB-ni tapın. Yenə də bunu buna gətirməliyəm. Yəni a kvadrat üstəcə b kvadratı bərabərdir a üstəcə b kvadratı minus 2ab yazacağıq. O da bərabərdir a üstəcə b 13-dür. 13-ün kvadratı çıxılsın 2 vur ab. a kvadrat üstəcə b kvadratı 101-dir. Hə, burada 101 yazırıq. 101 bərabərdir 169 - 2ab. 2ab bərabərdir 169dan 101 çıxanda eləyəcək 68. AB də bərabərdir 34. Gəldik indi 26-cı suala. B üsəcə kök altında B - 3 = 0. 2B² - 14B + 28-i tapın. Bunu tapmaq üçün əvəz etmə metodundan istifadə eləyəcəyik. Yəni <coughs> yəni p = 3 - kökdə b yazmalıyıq yəqin ki. Yoxsa kökdə b-ni tapaq, necə eləyək görəsən ki kökdə b tapsaq çölə bu b kvadrat olsun. Gəlin b-ni tapaq. b = bunu digə tərəkə 3 - kök altında b. İndi burada b-ni gətirib burada yerinə yazacağıq. 2 vurulsun b-nin yerinə 3 - kökdə b yazacağıq. 3 - kökdə b kvadratı çıxılsın 14 vur b. 14 vur b-ni yenə yenə üç kökdə çıx b yazacağam. + 28 = 3-ün kvadratı 9, 2-yə vuranda 18, çıx bulunan hasilin 2 misli 6 kökdə b, 2-yə vuranda 12 kökdə b. + kökdə b-nin kvadratı b, 2-yə vuranda 2b. çıxılsın 14-ü 3-ə vuranda 42. Çıx √14 - kökdə b-yə vuranda üstəcə 14 kök altında b + 28-i yazaq. Bərabərdir. İndi baxın uşaqlar. 18 + 28-ə relədi 30, o da 16, 46. 46-dan da 42 çıxanda elədi 4. + 2b Bir də 14 kökdə b-dən 12 kökdə b çıxanda 2 kökdə b eləyir. Üstəcə 2 kök altında b. O da bərabərdir 4 üstə 2-ni mötərizə xaricinə qoyduqda b üstəcə kök altında b alınır. 4 üstə 2 vur b üstəcə kök altında b-nə verir. Bunu digər tərəfə keçəndə 3 verir. 3 də 5-i 6, 6-nı 4-ə 10 eləyir. İndi gəldi 27-yə a və b-nin qiymətini verib, digər bir ifadənin cavabını tapın. Gəlin tapaq. Bax, burada a² - 2ab + b² bu eləyəcə a - b-nin mötərizə kvadratı. Buradan da -3-ü mötərizə xaricinə çıxardıqda qalacaq a - b. Bu da toplayanda 3, vuranda 2 eləyən ədədlər 2 ilə 1-dir. Yəni a - b-y -yə, bir dənə yəni, x kimi baxsaq, x kimi baxsaq Deməli x kvadratı - 3x + 2 almışıq. Toplandı 3 buranda içəliyə nətlər 2 ilə 1dir. Alacaq x çıxılsın, yəni x a - bdir də. a çıxı - b çıxılsın 2, a çıxı - b çıxılsın 1. Bərabərdir. Gəl indi a - b fərqini hesablayaq. 1.73 - -1.74. Çıx mənfi, mənfi üstə gəl deməkdir. Yəni alınacaq 1,73 üstəcə 1,74. 2,7də 7. Gəlin bunu. Burada qısaca bax, qısaca eləyəcəm. Bax, 1,73 çıxılsın. Çıxıram da A-dan B-ni. 1,73 çıxılsın B. B nədir? -1,74. -1,74. Bu da üstə gəldi məktib. 1,73 üstəcə 1,74. Bu da, tam yeddi, da yeddi. Yeddi, yeddi, tam demək, 2 tam 7də 7. 7də 7 1 tam deməkdir. 1 ilə 2-ni toplayanda 3 eləyir. İndi deməli a - b 3 oldu. Yerinə qoyub yazacağam. = 3 - 2 vurulsun 3 - 1. 3-dən 2 çıxanda 1 elə, eləyir, 3-dən 1 çıxanda 2 eləyir. Bunlar da vuranda 2 olacaq. Gəldi 28-ci suala. <laughs> x-i verib və bu ifadənin cavabını soruşur. 3, vur, x - 3 * x^3 Bu x^2 - 3-ün kvadrat, yəni 9 deməkdir. Çıxılsın. 2 çıx 2, x - 2 * x^2 + 2x + 4 bu isə x^3 - 2-nin kubu, yəni 8 deməkdir. Bərabər x x^2-nə vurduqda x^3, çıx x-i 9-a vurduqda 9x, çıx x^3 - -8, yəni üstə 8. Bunlar getdi qaldı 8 - 9x. O da bərabərdir 8 - 9 * x-in yerinə 1/3. 8 - 3/9. 9-u 3-ə böləndə 3 eləyik. 8 - 3 = 5. Gəldi 29-a. Ən böyük qiyməti tapın. Ən böyük qiymət qvala düşədilən ən böyük qiyməti və ya ən kiçik qiyməti uşaqlar 4ac-b kvadrat böl 4a düstur ilə hesablanır. 4 vur a kvadratın qarşındakı əmsal dəyər yəni, mənfi 1dir. c-yə sərbəst həddi yəni 1dir. b 5dir. 5 in kvadrat bölünsün 4 vur a yenə də mənfi 1dir. bərabərdir mənfi -4 - 25 bölünsün -4 də -29 böl mənfi -4. Mənfilə getdi. 29 4-ə böləndə 7 tam 4də 1, yəni 7,25 eləyir. 7,25. Gəldi indi 30-cu sualı. Ən kiçik qiyməti tapın. Bu artıq kvadrat üçhədli deyil. Burda nə axtaracağıq? X-lə 1, y-lə 1 yazmalıyıq. 9x2 - 6x + y2 - 2y + 19 = İndi baxırıq ki, 9x2 - 6x nə, nəyin kvadratının açılışına oxşayır? 3x - 1-in açılışıdır. Düzdür? 3x 9x2 - 6x + 1. Mən bura -1 yazmalıyam ki, üstəcə 1-çıx 1 bir, bir-birini islah eləsin və bu 2 hədd qalsın yalnız. y kvadratı çi y-nin açılışıdır, y-çıx 1-in açılışıdır. Baxaq, y kvadratı var, -2y var, üstəcə 1 alınarım. Yəni də mən -1 yazmalıyam ki, bunlar bir-birini islah eləsinlər yenə də. Bir yəni də üstəcə 19 var. Bərabərdir 3x - 1in kvadratı + y - 1in kvadratı - 1 - 1-dir -2. 19 aralığında 17 verir. Beləliklə də uşaqlar nə aldıq? Aldıq ki, bu mötərizə kvadratı və bu mötərizə kvadratı var. Bilirik ki, kvadratların ən kiçik qiyməti 0-dır. Onda yerdə nə qalır? 17 qalır. Deməli, ifadənin ən kiçik qiyməti 17-dir. Gəldik 31-ə. Antitsik qiyməti tapın. 2x + y-ə bir dənə a desəm, olacaq a² + 8a + 18. Yenə də 4ac + b² bölünsün 4a, 4ac - b² / 4a düsturu ilə hesablanacaq. O da bərabərdir 4 * a kvadratın qarşısındakı əmsal, yəni 1dir. c sərbəst həddi olsun p də 8dir. Bölünsün 4 vur a da 1dir. Bərabərdir. 4 də 18-in 72-ci, 64 bölünsün 4. 8 böl 4 o da elədi 2. İfadənin çi qiyməti oldu 2. Sonra gəldik nəyə? 32-yə. Var mı bundan sonra? 33 var. Bir dənə də. Vsü 33 kaspektdən nələr kimi 33 dənə. 32-də nə olacaq? Ən kiçik qiyməti tapın. Gəlin tapaq uşaqlar burda ən kiçik qiymət. Baxın. 2-də mərkəzin kvadratı verilir. Bilirik ki, kvadratların ən kiçik qiyməti 0-dır. Bu zaman yerdə -24 qalır. Amma e, burada bizi çaşdırmaq üçün mərkəzin içində də kvadrat veriblər, uşaqlar. Yəni mötərizənin içində də kvadratlar var. Bunların da ən kiçik qiymətini hesablaya bilərik. Bir dəfə deyəcəyik ki, e, deməli x kvadratın ən kiçik qiyməti 0-dır. Yerdə qalır 7. 7-nin kvadratı 49. Yəni bu mötərizənin ən kiçikməsi 0 ola bilməz. Çünki x-in ən x kvadratın ən kiçik qiyməti 0-dır, yerdə 7 qalır. Yəni bu mötərizənin qiyməti 7-dir. 7-nin kvadratı 49. Da bura biz 0 deyə bilmərik. Amma bu çıxmadır deyə, deyə bilərlər ki, bu mötərizənin kiçik qiyməti 0dır. Çünki e, y/3 olanda, 3-ün kvadratı 3 elə, 3-dən 3 çıxanda 0 eləyir. Bu mötərizənin kiçik qiyməti 0 olacaq. Üstə gələnsin 0, çıxılsın 24. Burada da cavab olacaq 25 ən kiçik qiymət. Və gəldi 33-ə. Aha. İndi belə bir ifadə və ya yenə yəni də antisi qiymətə tapın. Yəni bu kvadrat üçhədlidir. Kvadrat üçhədlənin qiyməti necə tapılırdı? 4ac - b kvadrat / 4a düsturu ilə tapılırdı. 4 vurulsun a 1-dir, c 23-dür. Çıxılsın b də 8-dir. Bölünsün 4 vurulsun 1. Bərabərdir 4 dəfə 23-ün 92. 92-dən 64 böldür 4. Böl 4. 12-4-də 8, 8-6-da 2, 28-i 4-ə böləndə 7 eləyir. Deməli, bu ifadənin qiyməti 7-dir. Onda 7-nin kvadratını eləyir. 7-nin kvadratı, kvadratı. -28 qalacaq. 7^2 49, 49-dan da 28 çıxanda 21. Burada da ən kiçik qiymət 21 olacaq. Beləliklə də uşaqlar, bu gün biz tam cəbril ifadələr, çoxhədli, birhədliyə aid ə buraxılış imtahanına hansı suallar düşəcək, onları izahına baxdıq. Gəlin onları indi sistemləşdirək, yekunlaşdıraq. Baxın, birinci nə düşə bilər? Kvadratik addlı verilir və kök altı XP + kök altı X2-nin cəmi soruşulur. Bunu biz necə həll edəyik? Müxtasar vurma düsturuna əsasən həll edirik. Baxan, çoxhədliyin dərəcəsinə aid düşə bilər, ya da birhədliyin dərəcəsinə aid düşə bilər. Bax, qüvvət həmsadına istə də böyükdür. Dərəcə və əmsala aid suallar düşə bilər. Burda əsas məqsəd nədir? Öyrəncinin, deməli, qüvvətlərlə işləyə bilmə qabiliyyətinin yoxdur. Yəni öyrəncə görəsən, bilirmi ki, mötərizə açanda üslər vurulur və ya vuranda üslər toplanır? Bunları bilirmi görəsən? Bunu yoxlamaqdır məqsəd. Bax, burada da görürsüz, qüvvətlərlə, üslərlə bağlı sualdır. Sonra bir dəqiqə. Sərbəst həddi tapın. Sərbəst həddini tapın. Çoxhədli nəyi var ki, sərbəst həddi var, əmsalları var, bir də dərəcəsi var da. Yəni onlarla bağlı suallar düşəcək. Çoxhədli sərbəst həddi bax burada düşür. Bax, dərəcəsi düşmüşdür. Bax, yenə yəni, dərəcə. Görürsüz, dərəcəsini tap deyir. E, sora əmsallı cəmi var idi bayaq. Əmsallı cəmi. Bu çoxhədlinin qüvvəti 3-dür. Qüvvəti, qüvvətə aid suallar düşür. Gördünüz nə qədər qüvvətə aid suallar var. Ha, bu əmsallar hasilidir. Əmsalları hesabladıq burada. Sora ya yəni, çoxhədlinin qüvvəti, əmsalı və dərəcəsinə aid suallardan başqa və ya birhədlinin qüvvəti, əmsal, dərəcəsinə aid e, suallardan başqa Yerdə nə suallar qalır? Məsələn, deyir ki, bu ifadədə, bu çoxhədli də x kvadratın əmsalı nə vaxt sıfır olur? A-nın hansı qiymətində sıfır olur? Və bu zaman biz ancaq x kvadratlarla qarşılaşma olacaq. İndi sualın biri bu. A-nın hansı qiymətində x kvadratın əmsalı 0-dır. Sonra onun başqa növü də var. Deyir ki, A-nın hansı qiymətində çoxhədlinin dərəcəsi 3-dür və ya dərəcəsi 4-dür. Harada idi o sual? İndi mən sizə tapım. Ə, burada var idi. <coughs> bir dəqiqə uşaqları indi mən sizə deyəcəm. Naysə, tiesin o bir tərəfdə idi. Ha, o bir tərəfdə idi, arxada idi. Ha, a-nın əmsal qiymətində çoxhədlinin dərəcəsi 3-dür və ya a-nın əmsal qiymətində x kvadratının əmsalı 0-dır. Bu şəkildə suallar düşür. Bax, bu bir növ suallardır. Sonra Gə görək, çoxhədlinin qüvvəti 3-dür a nans kimi çoxhədlinin qüvvəti 3-dür. <coughs> bu bir növ suallardır, bu mövzuya aidd. Sonra qüvvət əmsal dərəcə 2 növ suallardır. Ço onlardan da mütləq düşəcək. Qüvvət əmsal dərəcə. Sonra bax, 3-cü növ sual. Elə m çoxhədlici tap ki, bu bərabərlik doğru olsun. Nə edəcəyik? Sağ tərəfdən sol tərəfi çıxmalıyıq. Son növbəti sual. M-çıxılın güvəti 7-dir, N-çıxılın güvəti 9-dur. M-çıxılın kvadrat vur M-çıxılın güvətini tap. Bu tip sual düşə bilər, uşaqlar. Sonra bax görüsüz hamısı güvət dərəcə, güvət dərəcə. Çoxhədlinin dərəcəsi. Görün nə qədər sual var çoxhədlinin dərəcəsinə, güvətinin, əmsalların cəmi, bax. Ha, burada bu da digər növ sualdır. Deməli, nəvərdəx burda? Sağ tərəfə, sol tərəfə böldük. Necə böldük? Diskriminantına vuruqlarına ayırıb böldük. Bax, bunu yaxşı yaddağınıza saxlayın uşaqlar. Sonra başqa növ sual nə ola bilər? Sadə hesablama sualları ola bilər. Yəni ki, sadə mötərizələrə vur, aç, hesabla da, islah ilə hesabla. Baxın, sadə hesablama sualları ola bilər. Amma müxtəsəvir mədüsturlarına aidddir də bu suallar. Məsələn, x siz burada tapbasınız ki, bax x - 1-ə buna vursam x³ - 1-in kübə eləyəcək. x² - 1-ə buna vursam x³ - 1-in kübə eləyəcək. Yəni bu şəkildə sadələşəcək. Daha görə üç mötərizəni bir-birindən zülümünlə vurmağa ehtiyac yoxdur. Biraz diqqətli olsasınız, rahat üsulu taparsınız. y-nin hansı qiymətini iki həddin kvadratı alınır? Bax bu da başqa növ sual. Baxın Sualların növlərinə baxın. Müxtəsəvirma düsturuna aid suallar var. Bax, müxtəsəvirma düsturuna aid suallar. Əvaz etmə ilə, hesablamaqla olan sualdır. Görürsüz? Müxtəsəvirma düsturu ilə olan sual. Müxtəsəvirma düsturu. Hə, bir də ən böyük, ən kiçik qiymətin tapılmasına aid suallar düşə bilər uşaqlar. Ən böyük, ən kiçik qiymətin tapılmasına aid. Deməli, ən böyük, ən kiçik qiymətin tapılması 1. Sonra gələn buraya yazaq da ən böyük, ən kiçik qiymətin tapılmasına aid. 1-ci düşə bilər, məsələn, 1-ci nömrə sual nə ola bilər? Ən böyük qiymət, ən kiçik qiymət. Buna aidə bir neçə növ sual var ki, o sualları mən burada sizə öyrətdim. Yəni o sualların bu mövzuya aid o suallardan düşəcək. Sonra düşə bilər müxtəsər vurma düsturu ilə bağlı. Müxtəsəvrma düsturu, müxtəsər vurma düsturu. Sonra ola bilər. E, deməli, vuruqlara ayırmaq, diskriminantla vuruqlara ayırmaq ola bilər. Vuruqlara ayır. Vuruqlara. Bu vuruqlara ayırmaq haqqında gələn videoda daha ətraflı çəkəcəm inşallah. Onda sizi daha yaxşı başa salacağam orada. Baxın, sonra müxtəsəvrma düsturlarıdır, görürsüz? Ha, sonra hansı y-nəskən iki hədlinin kvadratı alınar. Bax bu tip suallardır. Hı. Hmm. İki həddinin kvadratı alınar deyə. İki hədlinin kvadratı alınar deyə qutaran suallardır. Sonra ola bilər ki, m-in hansı qiymətində i ilə başlayan suallar. m-in hansı qiymətində? Bax bu bu cümlələndən başlayan suallar. m-in hansı qiymətində bərabərlik doğrudur. Burda var o suallardan. İndi həman yerə tapıb baxarsınız. Sonra yerdə qaldı nə? Sadə hesablamalar. Sadə hesablamalar qaldı. Mərtəzələri vurub açıb islah etmək, məsələn. Hesablamalar, bu mövzuya aid düşənlər. Sonra nə düşə bilər? Ayrılıq kanonans ki qiymətində. Daha qalanları əmsəllər, dərəcələr, belə. Hı -hı. Ha, bir də ifadənin ifadənin a-nın -an həcmi -an qiymətində ifadənin dərəcəsi dərəcəsi 3-dür və yoxdur ki, e, deməli x kubunun əmsalı 0-dır, x kubunun əmsalı 5-dir. Belə bu tip suallar, x kubunun məsələn əmsalı tutaq ki 5-dir. Belə tip suallar. Bir də qüvvət, dərəcə, əmsala aid olan suallar. Qüvvət, dərəcə və əmsal. Baxın uşaqlar, bir ədli, çoxhədli tam cəbr ifadələrinə aid hər hansı bir sual düşəcək, səçi 100% düşəcək buna aid. Bax bunların içindən, bu mövzuların içindən seçilib salınacaq. Bu mövzuların içindən də salınacaq sualları mən burada sizə izah elədim. Misallar fərqli ola bilər, amma suallar eyni suallardır uşaqlar. Sualları əzbərləyin, həll yollarını da öyrənin inşallah sizə uğurlar arzulayıram. Növbəti videomda da obri mövzuların suallarını, hansı ki imtahana düşəcək sualları izah eləyəcəm. Kanalımdan ayrılmayın, uşaqlar. Abuna olun, like eləyin və linki paylaşın, videoları paylaşın ki, başqa abituriyentlər və 9-cu sinif şagirdləri də istifadə eləsin, baxsın, faydalanсын və hər kəs imtahanından uğurla keçsin istəyirəm. Sağ olun, gecəniz xeyirə qalsın. Gələn görüşlərdə.